Salam, hər vaxtınız xeyir. Biz sizinlə bu gün sadə cümlənin şəxsə görə növlərinə aid 5 sualın izahına baxacağıq. Biliyin ağası olmaq üçün zəhmətin köləsi olmaq gərəklidir. Cümlənin cümləsinə əsasən doğru fikirləri bizdən istəyir. Baxın, doğru fikirləri birinci nə edirik? Cümləni təhlil edirik. Belə məqamlarda cümlənin sintaktik təhlil eləmək lazımdır. Biliyin ağası olmaq üçün zəhmətin köləsi olmaq gərəklidir. Nədir? Gərəklidir. Xəbər. Gərəkli olan nədir? Zəhmətin köləsi olmaq. Nə üçün? Niyə? Biliyin ağası olmaq üçün. Deməli, məqsəd sərfliyi ümumi şəxsi cümlədə xəbərə tabi olub. Baxın, bu cavab ümumiyyətlə səhvdir. Nəyə görə? Çünki biz bilməliyik ki, ümumi şəxsi cümlələr ismi xəbərli olmur. Feili xəbərli olur. Bu cümlənin xəbəri nədir? İsmi xəbərlidir. Deməli, A variantı avtomatik olaraq çıxır. Müəyyən şəxsi cümlənin xəbəri sintaktik əlaqədə yalnız əsas tərəfdir. Bəli, cümlə müəyyən şəxsidir. Amma burada xəbər həm əsas tərəfdir, həm aslı tərəfdir. Mübtədi ilə əlaqəsinə görə olacaq aslı tərəf, zərfli ilə əlaqəsinə görə olacaq əsas tərəf. Ona görə bu ifadədə yanlışdır. Xəbər suala cavab verməyən cümlədə müəyyən şəxsidir. Bəli, cümlə müəyyən şəxsidir, amma xəbər suala cavab verir axı. Gərəkdir olsaydı, olardı suala cavab verməyən. Amma gərəklidir, sifətdir. Ona görə də suala cavab verir. C-də getdi. Ümumi şəxsi cümlə olmasa da, bəli, ümumi şəxsi cümlə deyil. Xəbəri suala cavab verir. Bəli, xəbəri suala cavab verir. Ümumi şəxsi cümlə deyil, amma xəbəri suala cavab verir. Şəxsi cümlədir? Xeyr, şəxsi cümlə deyil. Ona görə cavab D variantı. Sonra baxırıq növbəti suala. Sadə cümlənin şəxsə görə növləri baxımından digərlərindən fərqlənən cümləni seçin. Ay ana, mənim ölüvay adamlardan xoşum gəlmir. Mənim xoşum. Üçüncü növ təyini söz birləşməsidir deyə parçalanmır. Yəni, bütövlükdə olacaq xəbər. Mübtədəsi yoxdur, bərpa edə bilmirik. Ona görə şəxsi cümlədir. A variantı getdi. Dünən Laliyənin ad günü idi. Laliyənin ad günü idi. Xəbər nə vaxt? Dünən. Mübtədəsi yoxdur, bərpa oluna bilmir. B variantı da getdi. Bu sənədlərə gün ərzində baxılmalıdır. Nə etməlidir? Baxılmalıdır. Nəyə? Sənədlərə. Hansı sənədlərə bu? Nə vaxt? Gün ərzində. Mübtədəsi yoxdur və asanlıqla bərpa edilə bilmir. Şəxsi cümlədir. Birdən-birə canımı üşütmə tutdu. Birdən-birə canımı üşütmə tutdu. Nə etdi? Canımı üşütmə tutdu. Cümlənin xəbəri tərzdə birdən-birə. Burada da mübtədə yoxdur, asanlıqla bərpa oluna bilmir deyə. D variantı da getdi. Deyəsən, Aynurun xoşuna gəlmədi. Nə etmədi? Aynurun xoşuna gəlmədi. Nə? Məsəl üçün, filan şey. Burada nə sualına cavab, nə sual verdiyimizə görə rahatlıqla, yəni mübtədə bərpa eləyə biləcəyimizə görə bu müəyyən, yəni şəxsi cümlə deyil. Cavab E variantı. Dördü şəxsizdir, E variantı şəxsiz cümlə deyil. Hansı fikir yalnız cədvəlin sağ xanasına yazıla bilər? Yəni, sağ xanası deyəndə, yəni şəxsi cümləyə aid olan fikri tapmalıyıq. Şəxsi cümləyə, yalnız şəxsi cümləyə aid olan fikri tapmalıyıq. Xəbəri həm ismi, həm də feili xəbər olur. Bu, həm müəyyən şəxsiyə aiddir, həm şəxsizə aiddir. Ona görə A variantı getdi. Baş üzvlərin hər ikisinin iştirakı vacibdir. Bu, heç birinə aiddir, yəni aid deyil. Yəni, baş üzvlər iştirak edə də bilər, hər ikisi iştirak edə də bilər, etməyə də bilər. B variantı getdi. Xəbəri həm müxtəlif quruluşda olan sözlərlə, həm də ismi birləşmələrlə ifadə oluna bilər. Bu, hər ikisinə aiddir. Subyekt işlənə də bilər, işlənməyə də bilər. Bu da hər ikisinə aiddir. Yəni, həm müəyyən şəxsi cümlədə, həm də şəxsi cümlədə. Subyekt işlədə də bilərik, işlətməyə də bilərik. Cümlədə adlıq halda olan söz işlənə bilsə də, mübtədə işlənməz. Bəli, müəyyən şəxsi cümlədə həm adlıq halda olan sözdə işlənə bilər, mübtədədə işlənə bilər, amma şəxsi cümlədə mübtədə olmur. Ona görə də cavab E variantıdır. E variantı yalnız şəxsi cümləyə aid ifadədir. Şəxsiz olub olmamasına görə biri fərqlənir. Deməli, şəxsiz olub olmamasına görə biri fərqlənir. A variantı 70-ci illərin əvvəli idi. 70-ci illərin əvvəli şəxsiz cümlədir. Şəxsiz. Adların saydığım o yeniyetmələrin indi oxuyan vaxtıdır. Yeniyetmələrin vaxtı cümlənin xəbəri hansı o, hansı adlarını saydığım. Bu da şəxsi cümlədir, mübtədə yoxdur, bərpa edə bilmirik. 90-cı illərin ilin payızı idi, 1990-cı ilin payızı idi şəxsi cümlə. Deyəsən, anarın bu davranışı xoşuna gəlir. Nə edir? Xoşuna gəlir. Xoşuna gələn nədir? Anarın bu davranışı. Mübtədə var, deməli bu müəyyən şəxslidir. Baharın bitməsinə az qalmışdı. Nə etmişdi? Az qalmışdı. Nəyə? Baharın bitməsinə. Mübtədə yoxdur. Düşünə də bilmirik, bərpa edə bilmirik. Təsəvvür edə bilmirik. Ona görə bu da şəxsi cümlədir. Cavab D variantı. Kərim dadaş, qaranlıq otaqda qara pişik axtarma ha. Cümləsinin sintaktik təhlillə bağlı yanlış cavabı müəyyən edin. Cümləni sintaktik təhlil eləyək. Bu cümləni bu cür təhlil eləsək səhv edərik. Necə?
Axtarma, nəyi, pişiyi, hansı qara, harda, otaqda, hansı qaranlıq. Xeyr, bu cür təhlil etməyəcəyik. Çünki qaranlıq otaqda qara pişiyi axtarma ifadəsi frazoloji birləşmədir. Frazoloji birləşmələr də bildiyimiz kimi cümlədə parçalanmır, asılı və əsas tərəflər olmur. Ona görə bütövlükdə xəbər götürəcəyik. Kərim Dadaş da xitabdır. Söz birləşməsindən ifadə olunan xitab. Müəyyən şəxsi cümlədir. Kim? Sən axtarma. Rahatlıqla səni bərpa edə bilirik söhbəli müəyyən şəxsidir. Biz demişik, axı, mübtədəsi olmasa belə asanlıqla bərpa edə bilirik onu. Bu cümlədə də asanlıqla bərpa etdiyimizə görə müəyyən şəxsi cümlədir. Mübtədə ixtisar olmuşdu, bəli, sən ixtisar olmuşdu, rahatlıqla bərpa etdik. İkinci dərəcəli üzvlər iştirak edib. Burada bir xəbər var, bir də xitabdır. Yəni, ikinci dərəcəli üzv yoxdur, getdi. Feili xəbərli əmr cümləsidir, bəli, bu da düzdür, deməli, bunlar düzüydü. Bu, yanlış idi C variantı. Mürəkkəb xitab iştirak edib. Kərim Dadaş söz birləşməsi ilə ifadə olunan xitab olduğuna görə mürəkkəb sayılır. Ona görə də bəli, mürəkkəb xitab da iştirak edib. Cavab C variantı. Bugünlük bu qədər. 5 dənə sualın izahına baxdıq. Nə suallarınız olsa yorumlarda bizə yazın, cavablandıraq. Hansı mövzuda çətinlik çəkirsinizsə, o mövzuya da aid suallar yazarsınız, cavablandırarıq.